kriminal avtoriteti qətlə yetirməkdə təqsirləndirilən Talih Cəlalov, İmran Bəbirov, Vüsal Hüseynov və qardaşı Səxavət Hüseynov barələrindəki hökmdən apellyasiya şikayəti verilib. Xəbər verilir ki, şikayəti Bakı Apellyasiya Məhkəməsində hakim Əmir Bayramovun sədrlik etdiyi cinayət kollegiyası araşdırır. Qeyd edək ki, Binəqədi rayonu ərazisində axşam saatlarında BMW 745 markalı avtomobil həmin istiqamətdə hərəkətdə olan Mercedes markalı digər avtomobili təqib edib. Təqib edən BMW-dən Mercedesə atəş açılır. Sürücünün yanında oturan şəxs güllə yarasından həyatını itirir. Sürücü canını qaçıb qurtara bilir. Müəyyən olunub ki, həmin gün Tərtər rayon sakini Vüsal Hüseynov idarə etdiyi BMW 745 markalı avtomobillə Bakı şəhər sakini Nazim Qədirovun idarə etdiyi Mercedes-Benz markalı avtomobili təqib edib. Bu zaman həmin avtomobilin sərnişini Tərtər rayon sakini əvvəllər məhkum olunmuş Talih Cəlilov odlu silahdan digər nəqliyyat vasitəsi istiqamətində atəş açaraq Mercedes-Benz markalı avtomobilin sərnişini paytaxt sakini əvvəllər məhkum olunmuş Mübariz Budaqlını qətlə yetirib. Əvvəlcə güllə avtomobilin ön şüşəsinə dəyib, ikinci atəş isə Mübariz Budaqlının həyatına son qoyub. İstintaqın gedişində Səxavət Hüseynovun qardaşı Vüsal Hüseynov və İmran Bəbirov da iş üzrə təqsirləndirilən şəxs qismində cəlb edilib. Bakı Ağır Cinayətlər Məhkəməsinin hökmünə əsasən Vüsal Hüseynov və Talih Cəlalov 18 il, Səxavət Hüseynov 17 il və İmran Bəbirov 4 il müddətinə azadlıqdan məhrum ediliblər. Onlar qəsdən adam öldürmə, qanunsuz silah saxlama, xuliqanlıq və digər əməllərdə təqsirli biliniblər. Kanalımıza abunə olmağı və videoları bəyənməyi unutmayın. Вечно! Вечно!